Futbol üzrə Azərbaycan 1-ci divizionunda danışılmış oyunlarla bağlı aparılan araşdırmalar 5 klub üçün heç də xoş olmayan nəticələri üzə çıxarıb. Əvvəlcədən razılaşdırılan görüşlərin iştirakçıları arasında Göyəzənin futbolçuları da var. UEFA-dan və digər mənbələrdən aşağı liqa klubları arasında danışılmış oyunlarla bağlı daxil olan məlumatlara əsasən siyahıda təxminən 10 belə qarşılaşma var. Onlardan biri Göyəzən Şaxtağ oyunudur. 7-ci turun bir-bir hesabı ilə yekunlaşan görüşünün hesabının öncədən razılaşdırıldığı üzə çıxıb. Qazaq klubundan kapitan Arzuman Vəliyev, Orxan Əskərov və Tunar Şaxtaxtinskinin adı danışılmış oyuna bahalandırılır. Göyəzənin vitse-prezidenti Mehdi Salmanov telefonla açıqlamasında futbolçuların belə bir işə qol qoymasına inanmadığını, bununla belə klub daxili araşdırma aparacaqlarını bildirib. Biz onsuz da zəif oynayırıq. Kim nə eləyir, özləri eləyir. Bizi nə bilək, kim nə alir, nə şükür. Bizi onsuz da el olur, 6-0 vururlar, 7-0 vururlar. Hər zaman oyunda olur. Gündə bir dəfə məşq gəlir komandadır. Bunlar hamısı həvəskar kimi gəlib oynayırlar. Valla biz də indi araşdırarıq. Mən inanmıram. İttihamları qəbul etməsə də baş verənlərdən təəssüflənən klub rəsmisi bunun qazaq futbol üçün qəbul edilməz olduğunu deyib. Araşdırmalar aparılan müddətdə isə hər üç futbolçu məşqlərdən və oyunlardan kənarlaşdırılacaq. Çox pis, yaraşmayan sözlərdir. Həyatda nə bilim, hər şey olur, ancaq belə şey olmamalı. Bunun da araşdıracaq da görək nədir, hər halda federasiyadan da araşdırırlar. Əgər elə olsa, əlbəttə çıxar ələkət. O işləndə əvvəlcədən onu afiyyə getmişdi. Elə o vaxtdan elə araşdırma, bütün hamı ilə söhbətimiz olur. Göyəzən və Şaxtağdan başqa Rəvan, Energetik və Şərur Sporun da adı danışılmış oyunlarda iştirakda çəkilir. Məsələ ilə bağlı 22 futbolçu, bir klub rəsmisi və bir hakimin adı qara siyahıya düşüb.